Bu il Azərbaycanda Gənclər Gününün təsis edilməsinin 25 illik yubileyidir. Sabah fevralın 2-sində bütün Azərbaycan gəncliyi bayramını qeyd edəcək. Bunu Gənclər və İdman Naziri Azad Rəhimov jurnalistlərə açıqlamasında deyib, bildirib ki, 1993-cü ilin sentyabr ayında Ulu Öndər Heydər Əliyev Ali Sovetdə ilk görüşünü məhz gənclərlə keçirib. 1994-cü ildə isə Gənclər, İdman və Turizm Nazirliyi təsis olunub. Bu demək olar ki, gənclər siyasətinin başlanıcığıydı. Bundan sonra gənclər qanunu qəbul olunmuşdu 97-ci ildə. 3 proqram imzalamışdı. Möhtərəm Cənab Prezident gənclərin qabağında bu günlər çıxış eləyib, yüksək prezident mükafatları təqdim edib və çıxışda üstəylə qeyd eləyib ki, gənclər həqiqətən də Azərbaycanın gələcəyidir. Və öz tövsiyələri, öz ideyaları söyləyib. Həm də çıxışlarda da biz hiss elədik ki, gənclər bizim Prezidentin ətrafında bir yerdə idilər. Biz görmüşük gənclər gələcəyə baxırlar və həqiqətən Azərbaycanın firavan gələcəyinə inanırlar.